Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli Kanal 12 izləyiciləri. Kanal 12 efirində Açıq Söz proqramının növbəti buraxılışını sizə təqdim edirik. Əziz izləyicilər, bugün ölkə problemlərindən danışacağıq və problemlərin həlli yollarını sizə təqdim etməyə çalışacağıq. Verilişimizin qonağı Azərbaycan Ümid Partiyası sədrinin birinci müavini Ənvər Ağazadədir. Ənvər bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Rüfət bəy. Salam verirəm sizi və kanalımın tamaşaçılarını izləyicilərini. Təşəkkür edirəm dəvətinizə görə. Mən təşəkkür edirəm. Ənvər bəy, bu günlər sanki, yəni 44 günlük savaşdan sonra keçən günlər ərzində sanki ölkədə bir siyasi dinamika yenidən aktivləşir, yəni hərəkətə gəlib sanki siyasət. Xüsusilə ötən günlərdə Yeni Azərbaycan Partiyasının qurultay keçirməsi ölkədəki siyasi partiyalara sanki siz də siyasətdə aktiv olun mesajını verdi, subliminal mesaj. Ümumiyyətlə, ölkədə durumu mən istəyərdim öncə sizdən soruşaq, sonra bu məsələ ilə bağlı sualım olacaq təbii ki sizə. Ölkədəki durumu necə dəyərləndirirsiniz? 44 günlük savaşdan sonraki durum, bahalaşma, ölkədə bahalaşma ilə bağlı əhalinin səssiz narazılığı, sizcə səsli narazılığa, səsli itiraza çevrilə bilərmi? Bu prosesi necə dəyərləndirirsiniz? Təşəkkür edirəm. Ölkədəki durumu biz iki aspektdə dəyərləndirə bilərik. Bir siyasi durum, bir isə sosial durum. Sözsüz ki, bunlar hər ikisi bir-birdən çox paralel şəkildə bağlıdır. Çünki sosial vəziyyət siyasi duruma da birbaşa təsir göstərir. Qeyd etdiyiniz kimi, 44 günlük müharibə dövründə Azərbaycanda çox gözəl bir mühit yarandı. Həm siyasi baxımdan çox gözəl bir mühit yarandı. Demək olar ki, bütün xalq, millət, ordu, dövlət üçlüyü yarandı, birləşdi və bizim arzuladığımız bir şərait yarandı və bunun nəticəsində də biz 44 günlük müharibədə məhz hərbi sahədə uğurlar əldə etdik. Çox təəssüf ki, 44 günlük müharibədən sonra bu müharibənin davamı olan diplomatik müharibədə bu birliyi biz görmədik. Ən azı müxalifət partiyaları ilə hökumət arasında bir açıq diyaloglar olmalı idi. Azərbaycanın problemləri müzakirə olmalı idi. Qarşıda duran vəzifələr müzakirə olmalı idi. Nə etməli olduğumuz aydın olmalı idi. Xalq olaraq, millət olaraq, dövlət olaraq. Çox təəssüf ki, 44 günlük müharibə dövründə yaranan birlik sonraki dövrdə, yəni bu müharibələ bitməyib, əgər döyüş bölgəsində, belə deyək, meydanda bitdisə masada davam edir, bu masada da bu birliyə çox böyük ehtiyac var. Və bu birlik bizim gələcək problemlərimizin çoxunu həll edə bilər. Sosial-iqtisadi vəziyyətdə ölkədə çox ağırdır. Müharibə dövründə yaranmış əhval-ruhiyyə insanlarda belə bir şey yaratdı ki, müharibədən sonra xeyli asılımlar olacaq, insanların rifah halını yaxşılaşdırması ilə bağlı dövlətin addımları olacaq və bu birlik davam etdiriləcək. Təəssüf ki, müharibədən sonraki gözləntilər özünü doğrulmadı. Qiymətlər artdı, yanacağın qiyməti artdı, suyun qiyməti artdı və bunun təsiri nəticəsində ərzaq məhsulları, gündəlik tələbat məhsullarının qiyməti günbə-gün artır. Dövlətdə ölkədəki siyasi və ictimai siyasi vəziyyət ağırdır və təəssüf ki, bu sabit deyil və ağırlaşmaqda da davam edir. Bunun çıxış yolları nədədir? Bizim qeyd etdiyimiz kimi çıxış yolları yenə diyaloqda, birlikdə, birgə müzakirələrdə, ölkənin ümumi problemlərinin həllində vacibdir ki, müxalifət, iqtidar bir arada olsunlar, müzakirə etsinlər və problemləri birgə həllini yolları tapılsın. Bununla bağlı biz Ümid Partiyası olaraq dəfələrlə təkliflərlə çıxış etmişik, təkliflərimizi vermişik, hakimiyyət bu təkliflərdən müəyyən baxımda bəzilərindən istifadə edib, amma bizim təklif etdiyimiz formada deyil, özləri tamamilə başqa bir formada. Amma yenə bu istiqamətdə ehtiyac var danışıqlara, diyaloga və ölkənin bütün problemlərinin həllində. Qeyd etdiyimiz kimi müharibə demək olar ki, tam bitməyib. Şimdi deyirik ki, diplomatik sahədə davam edir, amma güman olmuşdur, hərbi sahədə də yenidən alınabilir. Ona görə bizim 44 günlük müharibə şəraitində yaşadığımız birliyə hər zaman ehtiyac var. Ənvər bəy, təşəkkür edirəm. Təbii ki, sizin cavabınızın özündə də çoxlu suallar var, şəxsən mənim üçün.
Yani ki bu sualların önünde gelen birinci sual bundan ibaret olabilir ki nece olur? Siz birlikten değilsiniz, muhalefet birlikten danışıyor. Biz 44 günlük savaşta devlet, millet ve ordu birliğinin şahidi olduk. Bu milletin içerisinde muhalefet de var, iktidarın destekçileri de var vesaire. Bugün yine muhalefet, yine millet birlik değil, devlet ve devletin temsilcisi, hakimiyet nece? Bu birliğe destek verir mi? Bu birliğe karşı değil mi? Bak ben isterdim bu sualı cevaplandırasınız ki. Nece görürsün, bu perspektif nece görürsün? Hakimiyetin muharebeden sonraki mesajları, birlik mesajlarıdır mı? Çok teessüf ki hakimiyetin muharebeden sonraki mesajları bizim dediğimiz bu birliğe hizmet edilir. Sosyal sahada attığı adımlar da ve siyasi sahada attığı adımlar da. Tüm bunlar onu gösterir ki hakimiyet bu meselede maraklı değil. Neye göre maraklı değil? Çok güman ki hakimiyet uzun iller uzun ile tahminen 30 ile yakınmış bu bir siyasi kuvvet hakimiyetlerdir. Ve bu uzun illerde bu ölçeni nece idare edilirlerse, cuman edilirler ki bu idareçiliğinden de hakimiyetlerdir. Uzun müddet bundan sonra da devam ettirebilirler. Ama bir şeyin farkında değiller ki artık dünya değişir. Mesela, bir nece yıl bundan kabak muhalefet partilerinde, cemiyetin diğer fəal üzvlerinde mətbuatda, televizyalar çıxışları yok idi. Onlar öz problemlerini işlandıra bilmirdiler. Səslərini heç kəs işitmirdi. Amma bugün sosial şəbəkələr var, internet televiziyalar var, geniş imkanlar var. Müxalifət nümayəndələri də öz sözlərini, proqramlarını, təkliflərini, iradlarını açıq şəkildə bildirə bilirlər. Hətta cəmiyyətin ayrı-ayrı fəal nümayəndələri də. Ən ucqar bir bölgədə, kənddə, rayonda olan şəxs öz problemini telefonla çəkir, sosial şəbəkələrdə paylaşır. Artıq dünya dəyişib, bu idarə etmə sistemi bundan sonra effektiv olmayacaq, hakimiyyət də bu idarə etmə sistemi dəyişməlidir. Dəyişməyəcəksə, bütövlükdə hakimiyyət özü dəyişəcək. Ənvər bəy, sırada gün Yeni Azərbaycan Partiyası qurultayı keçirdi. Mənim bildiyim qədər son bir ildə hər hansı bir partiyanın açıq şəraitdə qurulta keçirməsinə imkan verilməyib və bildiyim qədər ilə Ümid Partiyası 3 ildir ki qurulta keçirməsi ilə bağlı dəfələrlə müraciət edib və gəldi durum dirəndi pandemiya dönəminə və bəzi partiyalar onlayn qurulta keçirdilər. Onlayn qurultay keçirən partiyalar bir tərəfdə Yeni Azərbaycan Partiyası üçün yaradılan şərait, digər tərəfdə sizcə bu diskriminasiya deyilmi digər partiyalara qarşı? Hakimiyyət bir tərəfdən diyaloq keçirir partiyalarla, partiyaları dəvət edir prezident aparatına, digər tərəfdən o partiyalara deyir ki, siz yalnız onlayn keçirin, yalnız bu ölkədə bircə partiya var ki, o da Yeni Azərbaycan Partiyasıdır. Onun üçün yüksək səviyyədə qurulta keçirə bilərik. Burada diskriminasiya var mı sizcə? Sözsüz ki, hakimiyyət partiyası, digər hakimiyyət partiyası üçün hakimiyyət özü digər müxalifət partiyalarda demək, hakimiyyət yönlü partiyalarda müqayisədə özünə çox geniş imkanlar yaradır. Yəni, Yeni Azərbaycan partiyasının imkanları digər partiyalarda yoxdur. Bu da hakimiyyətdə olması ilə əlaqəlidir. Əslində, hakimiyyətdə olan qüvvət daha çox qanuna əməl etməlidir və xüsusən də ayrı seçkiliyə yol verməməlidir. Yəni, hər kəsin eyni şərait yaratmalıdır. Və bir Yeni Azərbaycan Partiyasının sədri və prezidenti biz buna dəfələrlə Ümid Partiyası olaraq etirazımızı bildirmiş ki, ölkə prezidenti hansısa partiyanın sədri ola bilməz. Çünki ölkə prezidenti and içəndə əlini konstitusiyaya, Qurana basaraq and içir və deyir, bütün Azərbaycan vətəndaşlarının hüquqlarını və Azərbaycan ərazi bütövlüyünü qorumağına and içir. Amma bir partiyanın təmsilcisi olanda sözsüz ki, bu burada bir ayrı seçkilik yaranır. Yəni, bir partiyanın sədri prezident olanda digər öz partiyasının nümayəndələrinin rifahalı üçün çalışacaq öz partiyasının, amma digər partiyaların nümayəndələriniz olmalıdır. Bu, bir ayrı seçkilik yaradır. Sözsüz ki, bunu bütün cəmiyyət də görür. Qurultayla bağlı deriz. Biz bəli,
altıncı defa kurultayımız için 2013'te de geçmiş. Bizim nizamnameye göre 500'den bir kurultay seçilmeliyiz. Ve 2018'de de biz kurultayımız seçilmeliyiz. Rayon şöbelerinde konferanslarımızı geçirip numayenler seçmiş ama yer bakımından biz bu kurultayımızı seçilemedik. Ben geç edeyim ki 2013'de de biz problemlerden düzleştik. Ve 2013 yılda biz partiyanın gerekanında, heyette açık havada almışlaydı. Açık havada kurultay seçilmek mecburiyetinde kaldı. Çok teessüf ki hakimiyet bu siyasetini devam ettirir. Ve ayrı seçkiliği devam ettirir. Yani bir parti için her şerait, diğer partiyalar için ise bu şeraiti yaratmalı. Biz defalarla bu problemleri seslendirdik, defalarla müracaatlar ettirdik. Ve dediğim gibi hakimiyet düşünürler ki bu güne kadar devam ettirdikleri siyasetle 30 yıl hakimiyette kalırlarsa güman edirler ki bu siyaset doğru siyasettir, bu idare etme doğru idare etmedir. Ama yanlılar çok yanlış bir idare etmedi. Belki dediğim gibi bu tür idare etmeyle ölkəni xaos aparmalılar, qarşılıklı aparmalılar. Biz de bütün bunları görürük, düşünürük ve ölkənin geleceğini düşünerek bu teklifleri hem şey edirik. Yani onlar biz əməlindən əl çekmirlerse biz niye yaşlı əməlimizden əl çekmeliyiz. Ona göre biz dəfələrlə bu barışın, diyalogun tərəfdarı, dəfələrlə bunu səsləndiririk ve əminik ki bir gün bu məsələlər baş verəcək ölkədə. Ayrı seçkiye son koyulacak. Herkes, kanun herkes için eyni olacak. Yani kanun aleviliği təmin olacak. Kimse hansı partiyadan, hakimiyyət yönlü partiyadan olması ona əlavədir üstünlük etmeyecek. Ona göre bu problemleri biz görürük ve dəfələrlə də Ümumi Parti sonra səsləndiririk. Ve əminik ki, ölkəmizin büyük bu problemleri həll olacak. Ve necə həll olacak? Sözsüz ki, yine bizim karşı koyduğumuz məqsədə nail olmağımızla, bizim en büyük məqsədimizle iktidar olmamaqdır. Ümid iktidar olanda, onda bu problemler hamısı özəlini tapacaq. Ənvər Bey, maraqlı bir fikir səsləndirdiniz. Yəni, ölkə prezidenti hər hansı bir partiyanın sədri olmamalıdır. Dünya praktikasında belə şeylər var. Partiya sədri olan da var, məsələn, qardaş Türkiyə olmayan da var. Əslində, Türkiyədə elə Rəcəb Tayyip Erdoğan prezidentliyinə qədər ümumi səs verməklə referendum yoluyla seçilən dönəmə qədər və Türkiyədə prezidentlər də seçiləndən sonra, yəni parlamentdə seçilirdi öncə, partiya mənsubiyyətindən kənara çəkilirdilər. Bu Azərbaycan üçün nə dərəcədə effektiv ola bilər? Bu sizin öz fikrinizdir ya partiyanın fikridir? Bu barədə mən istəyərdim ətraflı danışasınız. Bizim Türkiyə ilə bağlı müqayisə aparsaq, görür ki, biz Türkiyədə uzun illər parlament respublikası olub, orada hökuməti idarə edən əsas baş nazir olub və parlamentli bir respublikalarda bu problem deyil. Çünki orada seçicilər partiyaya səs verir, partiyanın proqramına, partiyanın ortaya qoyduğu idarə etməyə səs verir. Bu, ama bizim ölkədə çox təəssüf ki, bu belə deyil. Bizim ölkədə parlament tipli respublika deyil. Bizim ölkədə prezident idarə etmək üsuludur. Və prezident idarə etmək üsulu olan ölkələrdə biz Ümid Partiyası olaraq hesab edirik. Bu şəxsə mənim qənaətimdir. Ölkənin başçısı, prezidenti bir partiyanı təmsil etməli deyil. O bir partiyanın təmsil edir, sözsüz ki, burada ayrı seçkilik yaranacaq və bu ayrı seçkilik biz hər gün hiss edirik, görürük. Və Türkiyə təcrübəsi ilə yanaşsaq, nə yaxşı olar ki, Türkiyədəki seçkilərlə burada tətbiq edəsinlər. Türkiyədə necə demokratik, ədalətli, şəffaf bir seçkilər keçilir. Çox təəssüf ki, bizdə bu seçkiləri də bu şəkildə keçirilir. İkinci bir tərəfdən bizdə əvvəl referendum keçirdilər, bizdə təxminən səhv edəcək 3 dəfə referendum keçirdilər, amma hər dəfə referendum keçirəndə mövcud konstitusiyanı dəyişib mürtəzələşdiriblər. Əvvəlki, yəni 95-ci il 12 noyabrda qəbul olmuş konstitusiyada bizdə qarşıq seçki sistemi var. Yəni 25 dəfə proporsional seçki sistemində bilməlisin, üzvü seçilə bilirdi partiya siyasi ilə. Digər 100 nəfər isə majoritar qayda seçilir. Və bu 25 nəfər siyasi partiyaların, siyasi institutların formalaşmasına çox mühüm bir əhəmiyyət kəsbidir. Partiyalara maraq artırdı, insanların siyasi məqsədlərini, iradələrini həyata keçirmək üçün partiya sıralarına daxil olurlar. İndi biz bir təsnifata baxsaq, bu dəyişiklikdən sonra partiyaların haradan hara gəldiyini görərik. Və partiyalardan qopmalar, ayrı-ayrı adamlar, hərəsi
tedbikatı yaratma ve ferdi gayret edip de olmak için yollar aktarma. Bütün bu problemler var ama bu problemler kaldıkça ölçen ümmi bir problemler çevirir. Ve bu ümmi problemin halinde biz tertip ettiğimiz kimi bu idare etme usulü değişmelidir. Yani bu vakte kadar eğer bu efekt verirse bundan sonra efekt vermeyecek. Gayret ettiğim kimi artık ümmi değişir. Dünya bu tür idare olmuyor. Uzun süren hakimiyetlerin biz akıbetini görmüşük. Dünyada bu tür tecrübeler var. Yakın zamanlarda biz bu tecrübeler gördük. Ne kadar bir kuvvet, bir siyasi teşkilat uzun müddet hakimiyette kalırsa onun hakimiyetten gelişi de açın azalı olur. Ve bunlar baş vermemesi için yani bu gördüğümüz problemleri, dünya tecrübesinde baş verenleri ülkemizde tekrarlanmaması için ülkeni düşünen, ülkenin siyasetle meşgul olan akıllı insanları bunun çıkış yollarını gösterdi. Ve biz Ümit Partisi olarak bunu defalarla teklif etmişiz. Ve bugün de teklif edirik. Ne kadar ki bu idare etme sistemi bu şekilde devam edecekse ülkenin problemleri de yerinde kalacak. Bu idare etme sistemi değişmelidir. Ben kayıt ettiğim gibi teklif etmiş hakimiyet bunu değişsin. İndiki hazırcı hakimiyet, hala ki onlar hakimiyetlerdiler. Köklü değişiklikler parmalılar, azat adaletli bir seçki sistemi yaratmalılar. Proporsiyonel seçki sistemi, karşı seçki sistemi, evvelki hiç olmazsa 50 proporsiyonel kaygıda, 75 majoritar kaygıda milli meclise seçkiler seçilmeli. Ve bu siyasi institutların formalaşmasına büyük bir tekan verecek. Ve siyasi institutların çokluğu, mevcutluğu, ölçeli problemlerin haline destek verecek. Eğer siyasi muhalefet güçlü olanda sözü hükümet onun tekliflerini nezara alır, onun programlarını nezara alır. Ve bu münasibetler öz halini tapmalıdır, müsbət halini tapmalıdır. Bu cür devam etmek olmaz. Biz ona göre defalarla bu tekliflerle çıkış edelim. Düzdür, bizim bazen kınayanlar da olur, değil de çoğunsuz da bu hükümetle alakalı sizi kesilen değil, bu problemler hal eden değil de sizin tekliflerinize kulağı asan değil. Ama biz doğru bildiğimiz yolda geri çekilir. Biz neye doğru biliriz Ümit Partisi olarak onu da cemiyete de təqdim edilir. Onun reallaşması üstündə var gücümüzle, səyimizle çalışır. Ənvər Bey, 44 günlük savaş dönemində Ümit Partiyası ve partiyanın sədri kifayet kadar həm ordumuza, həm hakimiyyətə bu savaş dönemində dəstəyini ifadə etdi. Mən istəyərdim ki, bir partiyanın ikinci şəxsi kimi siz 44 günlük savaşda o sərgilədiyiniz dəstək üçün sonradan bir peşmansılıq siz yaşadınız mı? Qətiyyən yox. 44 günlük savaşda nə lazım idisə Ümid Partiyası onu yetdi. Və ən doğru olanı oydu. Çünki qeyd etdiyim kimi bu dövlət məsələsiydi, bu millət məsələsiydi, Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması idi. Biz uzun müddət arzuluyurduk Şuşada Azərbaycanın bayrağının dalgalanmasını. Biz uzun müddət dostlarımıza təbrik edəndə ad günlü, yeni bayramını, Novruz bayramını, Qurban bayramını öz doğma yurdunda, Ağdamda, Füzulidə, Cərbərdə keçirməyi arzu edirdik. Qubadlıda, Zəngilanda. İndi bizim bu torpaqlarımızın işğal olunması üçün çok önemli bir adım atıldı. Sözsüz ki burada biz orada destek verməliyik ve bu destekten hesab peşman değiliz. En doğru olanı etmişik ve belki bizi kınayla biz de bu suallarla tez-tez rastlaşırız. Deyilir, həddindən artık çok etkisi desteğinizi başka partilere nispeten. Çünkü bu destek lazım idi ve biz burada kenarda kalabilmeliyiz. Çünkü bizim bu arzularımız reallaşır. Uzun müddət torpaqlarımızın işğaldan azad olmasını arzu etmişdik. Və bu arzularımızın fərqi yoxdur kim onu reallaşdırır. Bu eğer indiki hakimiyyətin bəyənmədiyiniz, yəni idarə etmə sistemini bəyənmədiyiniz, indiki hakimiyyət dedirsə, biz buna dəstək verməliyik və qətiyyən bundan peşman deyilik və 44 günlük müharibədə tutduğumuz mövqe çox doğruydu, düzgünüydü və bunlar hesabımız peşmançılığı keçirməyəcək. Hazırki statusundan necə, Qarabağdakı hazırki durum, partiyanın buna mövqeyi necədir? Qarabağda nəzər alsaq ki, 27 ildən sonra Rus qoşunları gəlib, yerləşib Qarabağda. Bu da bizim üçün Azərbaycan toplumu olaraq ciddi həyəcan siqnalı çalmaqdadır. Mövcud durumda partiyanın mövqeyi necədir? Və Qarabağdakı hazırki statusundan bağlı mən istəyərdim ki, Ümid Partiyasının mövqeyini ifadə edəyəsiniz. Sözsüz ki, mövcud durum çok
büyük narahatlık yaradı. Qeyd etdiyiniz kimi, xüsusən də Rus sülh məramlı qüvvələrinin əslində adına uyğun olmayan fəaliyyəti bizi çox narahat edir Ümumi Partiyası olaraq. Və bugünkü mövcud durum qaniyyəçi deyil. Yəni bizim bayaq dediyim kimi arzuladığımız deyil. Amma hər şey də bizim arzularımızla da olmur. Biraz reallıqlar da var. Sözsüz ki, bu bizi qani edən bir durum deyil. Amma biz nə təklif edirik? Necə olmalıdır bu müharibədən sonra? Ümumi Partiyası bu təklif dəfələrlə səslənir partiyanın sədri tərəfindən, digər funksiyonerlər tərəfindən də. İlk növbədə bu atəşkəs bəyanatını imzalandıqdan sonra Azərbaycan tərəfi Azərbaycanın ərazi bütövlüyünün tanınmasını masa üzərində qoymalıdır. Əgər Ermənistan bu gün də Azərbaycanın ərazi bütövlüyünü tanımayıbsa, deməli, Dağlıq Qarabağla bağlı məsələnin tam həllindən biz danışa bilmək. Və burada konvokasiyalar əgər açılırsa, çünki bəyanatda bu öz əksini tapıb, Azərbaycanla Ermənistan arasında konvokasiya xətləri açılmalıdır bəyanatda özünü göstərir və bununla bağlı komissiyalar yaradıb, hökumətlərin, müavinlərin səviyyəsində bildiyimizə görə danışıqlar davam edir bu istiqamətdə. Amma bütün bunlardan öncə dövlətlərin ərazi bütövlüyünün tanınması ilə bağlı bir saziş ortalığı olmalıdır. Və bundan sonra biz arxanistlə danışa bilərik ki, Qarabağında Azərbaycanın da ərazi bütövlüyü təmin olacaq, Qarabağda Azərbaycanın tərkibində olmaq şərti ilə. Amma bugünkü durum qaniyyəti deyil və müharibənin də bəyək edildiyim kimi hər an başlaya biləcəyində qarşılmasıdır. Bugün Ermənistandakı vəziyyət də diqqət mərkəzindədir. Görürsün, orada vəziyyət çox ciddidir. Paşinyanın əleyhdarları onu devirmək istəyirlər. Hətta çox aydın bir görünən bir məsələdir ki, burada Rusiyanın da marağı var Paşinyanın hakimiyyətdən getməsi üçün. Bu Paşinyan əgər hakimiyyətdən getirsə, yəni başqa bir qüvvələrin hakimiyyətə gəlməsi və indiki durumdan narazı qalan əvvəlki Ermənistan əvvəlki hakimiyyəti, xüsusən Rusiya meyil olan qüvvələr, sözü ki, orada yeni bir təxribatlar yarada biləcək. Bunun üçün biz demokratik dünyaya açılmalıyıq, demokratik dünyanın bu proseslərdə dəstəyini qazanmalıyıq. Bu dəstəyi də qazanmaq üçün özümüzün də daxili siyasətimizə xüsusi önəm verməliyik. Əgər bizim ölkəmizdə bu daxili siyasətlə problemlər tez həll edə bilsək, Azərbaycanın demokratikləşməsini tez bir zamanda təmin edə bilsək, sözsüz ki, demokratik dünyanın dəstəyini qazana biləcək. Əgər təəssüf ki, Ermənistan bu sahədə bizdən bir addım öndədir. Ermənistan öndə olduqda bizim dəstəyimiz dünyadan, demokratik dünyadan zəif olacaq. Ona görə burada paralel iş aparmaq lazımdır. Birinci, ölkədə daxili siyasətdə, daxili demokratikləşməni sürətləndirməliyik. İkinci, Ermənistanla ölçüsüz sazişin hazırlanmasını masa üzərinə çıxartmalıyıq. Bu da ərazi bütövlüyünün tanınmasından gedir. Əgər ərazi bütövlüyünün tanınmasından sonra konvokasiyaların açılması məsələsinə baxmaq olar. Ənvər bəy, elə Qarabağla bağlı mən bunu əksər qonaqlarımdan soruşuram. Necə düşünürsünüz? Artıq Qarabağda Rus sülhməramlıları adı altında yerləşən o qüvvələr, sülhməramlı adı altında yerləşən Rus qoşunlarından söhbət gedir təbii ki. Onların qalma müddəti bundan sonra hələ 4 il 8 ay var, amma 4 il 2 aydan sonra Azərbaycan hakimiyyəti buna etiraz etsə, onlar çıxa bilərlər. Yəni tərəflərdən biri. Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandan kimi bu saziş bəyanatına imza atıb. Yəni, bunun nə parlamentə dəxli var, nə xalqla məsləhətləşmə də olmuyor. Yəni, bir prezident kimi öz səlahiyyətindən istifadə edib, bu imzalayıb. Və İlham Əliyevin 2025-ci ilə qədər prezidentlik müddəti var. Necə düşünürsünüz? Təxminən 4 il sonra, 4 il 2 ay sonra elə İlham Əliyevin seçildiyi dönəmin sonuna gəlib çatır. Nəzər alsaq ki, yenə də İlham Əliyevin prezidentliyi dönəmi davam edəcək. Sizcə, o 4 il 2 aydan sonra Rus qoşunlarının burada qalmasına Azərbaycan hakimiyyəti, prezident etiraz edəcəkmi? Bunu necə dəyərləndirirsiniz? Və izləyicilərimizdən də çox xahiş edirəm ki, Kanal 13 efirindən bizi izləyənlərdən xahiş edirik ki,
diğer platformlarda da beğensinler, paylaşsınlar verilişimizi. Verilişimizin konağı Azərbaycan Ümid Partiyası sədrinin birinci mavini Ənvər Ağazadədir. Buyurun Ənvər Bey. Az çox siyasətlə məşğul olan və insanlar, köklü Azərbaycan cəmiyyəti mən deyərdim ki, hamısına tam aydındır ki, bu Qarabağ konfliktinin münaqişəsini yaradan Rusiya tərəfidir. Və Rusiya Cənubi Qafqazda mövcudluğunu, ordusunu saxlamaq üçün bu problemi yaradır və bunun həllində də heç vaxt maraqlı olmur. Və bu son proseslər də onu göstərdi. Rusiya köklü bu problemin həllində maraqlı deyil. Və Dağlıq Qarabağda sülh mərhəmli adı altında yerləşən Rusiya sözsüz ki, buradan çıxmaq niyyəti olmayacaq. Və həmin o məqam yetişən anda orada müəyyən bir təxribatlar törədəcəklər, atəşkəs bozulacaq və dünyaya göstərmək istəyəcəklər ki, Rusiya sülh mərhəmləri burada olmasa yenidən Qarabağ ətrafında Ermənistanla Azərbaycan arasında bir hərbi münaqişə canlana bilər. Amma həqiqətdə bu belə deyil. Bu münaqişəni yaradan Rusiyadır, bu münaqişənin həllində mane olan da Rusiyadır. Burada problem, bu problemin həlli isə bizdən, daha çox bizdən asılıdır və biz bunu necə həll edə bilərik? Sözsüz ki, biz müttəfiqlərimizin dəstəyindən istifadə edərək, hətta bu sadə Ermənistanla müəyyən mənada bu sadə dil taparaq, biz buna etiraz edə bilərik. Çünki bəyanatın bəndində də, səfərimizin 9-cu bəndində bu göstərilib, münaqişə tərəflərindən bir etiraz edirsə, bu sülh mərhəmli qüvvələri buradan çıxa bilər. Əgər bugünkü hakimiyyət də bunu etməsə, əminəm ki, növbəti hakimiyyətlər bunu edəcəklər. Amma bugünkü hakimiyyətin, sizin dediyiniz kimi, 4 il təxminə 3 aydan sonra bunu etməsi, bunu zaman göstərir. Bugün biz sentyabrın 25-də, 26-sında da bilmirik ki, 27-sində müharibə başlayacaq. Yəni, bu zaman göstərər və məncə bədcüman olmaq lazım deyil. Bizim inandığımız, əmin olduğumuz bir məsələ var ki, Rus qoşunları Azərbaycan ərazisindən çıxacaqlar. Amma nə vaxt çıxacaqlar, bunu zaman göstərəcək. Və mən əminəm ki, heç bir Azərbaycan vətəndaşı, ölkəsini, dövlətini, millətini sevən şəxs Rus sülh mərhəmləri adı altında Rus qoşunlarının Azərbaycan ərazisində olmasını istəməz, arzu etməz. Və mən buna da tam əminliklə ifadə etmək istəyirəm. Və ona da çox böyük ümidim var ki, zaman bilmirəm nə zaman olacaq, amma Azərbaycanda sülh mərhəmli adı altında Rus qoşunlar olmayacaq, Azərbaycan ərazisində yerini təmin edəcək. Bizim üç rəngli bayrağımız Xankəndidə də, Xocalıda da və digər Ağdərədə də davranacaq. Çox təşəkkürlər Ənvər bəy. Çox istəyərdim söhbətimizi davam etdirək, amma bu optimist notlarla verilişi bitirmək daha yaxşı olar. Ona görə verilişimizi elə burada bitirək. Sonda əgər sözünüz varsa, əslində bir neçə kəlmə ilə qarşıdakı aylarda Azərbaycanı nə gözləyib, bu bütün siyasilərdən soruşuruq bunu. Elə tez şəklində buna cavab verə bilərsiniz. Bu da bizim son sualımız olar. Təşəkkürlər Fəhd bəy. Bir daha dəvət üçün təşəkkür edirəm. Verilişin əvvəlində də təxminən mən bu suala bir az cavab vermiş oldum. Azərbaycanı çox təəssüf ki, bir gərgin ictimai siyasi bir proses gözləyir. Və bu gərgin ictimai siyasi proseslərdən də bu ölkəni çıxarmaq, siyasətçilərin, bu ölkəni idarə edən şəxslərin, bu ölkənin gələcəyini düşünən insanların öhdəsindədir. Və mən yenə optimist əhval-ruhiyyəni bitirmək istəyirəm və güman edirəm ki, Azərbaycanı düşünən ağıllı insanlar onu bu problemlərin cəngindən qutaracaqlar. Başqa bir partiyası olmaq. Çox təşəkkürlər Ənvər bəy, əzizləyicilər. Nəzərinizə çatdıram ki, Açıq Söz proqramının bugünkü qonağı Azərbaycan Ümid Partiyası sədrinin birinci müavini Ənvər Ağazadə idi. Canlı yayımız sona çatdı. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Təşəkkürlər.